Batuminin limanını gəzməkdə davam edirik və hal-hazırda biz bu bayraqları gördüm. Gözümüzə bayraqlar sataşdı. Burada Yunanistanın bayrağı var və Türkiyənin bayrağı var. Biz hal-hazırda xatırlar ki, hörmətli tamaşaçılar, Qaradənizin sahilindəyik. Qaradəniz də Türkiyə ilə həm sərhəddir, həm də ki Yunanistanla. Buradan Batumidən biz yollanacağıq Pot şəhərinə. Rustavi şəhərindəki avtomobillər məhz Pot vasitəsilə Gürcüstana gətirilir. Ümumiyyətlə Batumi vasitəsilə Gürcüstan bütün dünyaya həm məhsullarını satır, həm də ki digər ölkələrdən alış-veriş edir. Bu birinci tələbə. Necə tələbəm? Birinci. Tamam, bunu belə eləyirəm sonra. Bunu belə eləyirəm. Üçümüzü vururuq. Aşıq kim? Aşıq Azər. Aşıq Azər. O havanı bir də çal. Öyrənəm. Bir ay bunu öyrədərəm. Çalma Yaşıq, çalma. Pambıq, pambıq. Özü öldürmə. Sağla. Aşıq çalı aldı, sazı görək nə dedi? Nənə, mən əmər baş aşığım, mizranla zadan çalıram. Təzənə. Təzənə. Təzyənə? Təzyənə. Mizraf deyirdim buna. Yox, mizraf, əslində bu mizrafdır, amma sazda bilirsiniz, təzyənə qabıqdan olur da, kilas qabığından, balbalıqdan. Nə qabığından? Qulaqlar. Aşıq Musalə aldı, götürür. Üçünü söz. Bu da üçünü, bunu götür. Deyir, onu götür. Hə, vur görək, üçümü vur görək. Sən nə mal salmaq istəmə, öyle? Oxu, bir dənə də oxu, bir dənə də oxu. Qoca qartaldan otur, oxu görür. Qoca qartal nə gəzirsə, dağlar qoynunda, qoynunda. Türkiyənin təmsil edilən konsulluğu görürük burada, Türkiyə konsulluğu. Sol tərəfimizdə isə modern şəkildə hazırlanmış parkı var. Çox gözəldir, indi biz bu parkı gəzib sizə göstərəcəyik. We'll be right back.
yaxın Namiq bu vəziyyətdə artıq bu formanı aldı. Çox yaraşır Namiq sənə. Deyən görür pas atıb tüfəngində. Namiq necədir? Özü görmürsən heç? Yox. Hə? Özüm elə gözəl görsən sən. Tamam. Valla. Hadi şişə gə. Kəfəni dondurarım. Elə yuxarı. Heyrət gedərik. Dandan təpə başına çıxdın mı qız? Uzun uzadı. Yollara baktın mı qız? Gecə kimi qara saçlarını yoldun mu qız? Ala gözdən acı yaşlar tökdün mü qız? Sataşdı. Onlar toy gündü. Bizdə necə gənclər gedib gəzmirlər milli parkı, nə bilim şəhəri. Bax onlar da elə gəzirlər. İstəyərdik Namiq onları bir feyziyə beləsin, bir ifa səsləndirsin onlara. Görək bizə maraqlıdır. Amma Azərbaycana maraqlı olar ki, bunların bəy ilə gəlin necə olur və adətən elə necə olur. Вас сколько лет? 32. 32. А у вас? 22. 22. О, 10. 10 yaş fərqləri var xanımla bəyim. Где познакомились? В Грузии, здесь. Батум. Да. Здесь и Батум? Да. Батумцы. Не понял. На грузинском не понял. Она не знает по-русски хорошо. İndi hal-hazırda Elşən bizim aşıq, bizim aşıq bunlar üçün mahnı ifa edəcək və onlar oynayacaqlar. Davay, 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 patlonsuz. Dəryadan keçdim, gəldim, suyundan içdim, gəldim. Dəryadan keçdim, gəldim, suyundan içdim, gəldim. Çalan qızlar içində təyitəni seçdim, gəldim. Abey toyunu mübarək, gəlin toyunu mübarək. Ay qız toyunu mübarək, olan toyun mübarək. Abey bu, bey utanır akşı.